Prezidentin bu çıxışına rəğmən belə Azala qarşı hər hansı bir tədbir görülməməsi, baxmayaraq ki, digər qurumlara qarşı heç olmasa rəhbərliyi səviyyəsində bir dəyişikliklər oldu, digər ciddi bir dəyişikliklər müşahidə eləməsək də belə, Azalda biz bunu görmürük. Azaldan Azərbaycan hakimiyyəti çəkinir. Bu sözləri Kanal 13-ün efirində Ədalət Partiyasının sədr müavini, texnika üzrə fəlsəfə doktoru Mütəllim Rəhimli bildirib. Rəhimli əlavə edir ki, Prezident bəzi dövlət şirkətlərinin büdcəyə vurduğu ziyan barədə danışarkən hava yollarının da adını çəkib, lakin hələ də bu istiqamətdə heç bir dəyişiklik yoxdur. Ətraflı müsahibin öz dilindən dinləyək. Belə çıxır ki, Azaldan ya bu hakimiyyət qorxur, çəkinir, ona bir şey deyə bilmir və yaxud da Azalın bu maxinasiyalarına Azərbaycan iqtidarının ən yüksək mərtəbəsində oturan şəxslərin şərikliyi var bu maxinasiyalara. Və mənim zənnimə qalsa, mən hesab edirəm ki, bu cür düşünürəm ki, görsənir Azərbaycan iqtidarı Azalın rəhbərliyindən çəkilir. Çünki belə deyək ki, Azərbaycanda çirkli pulların yuyulması, Azərbaycan xalqının sərvətinin talan olunması, neft pullarının arxasına keçirilməsi və s. kimi bu cür indiyə qədər kütləvi informasiya vasitələrində çox sayılı faktlar, məlumatlar yazılıb. Hakimiyyət bundan məşğuldur və düşünmürəm ki, bir tərəfdən də Azala şərik olsun, Azalanın rəhbərliyinin də bu əldə elədiyi vəsaiti kimlərdənsə böləcəyinə inanmıram. Və görsənir ki, Azaldan Azərbaycan hakimiyyəti doğrudan da çəkinir. Çünki bir müddət əvvəl xatırlayırsınız, Azərbaycan Respublikasının prezidenti özü bir sıra dövlət şirkətlərinin Azərbaycan büdcəsinə vurduğu zərərlə bağlı bir çıxışı vardı və bu çıxışda Azərbaycan Dövlət Dəmir Yollarının adını çəkmişdi, o cümlədən Azərbaycan Hava Yollarının adını çəkmişdi və demişdi ki, bu xüsusilə metropolitenin adını çəkmişdi və qeyd eləmişdi ki, bunlar Azərbaycan büdcəsindən milyonlarla vəsaiti mənimsəyirlər. Eyni zamanda Azərbaycan ərazisində bunlar monopoliya sahibidirlər və bu şirkətlərin xərclədiyi pulların hesabatı yoxdur. Məsələ bundan ibarət ki, hətta bu şirkətlərin özü Azərbaycan dövlətinin hesabına xarici ölkələrdən milyonlarla kredit alırlar. Yəni təkcə dövlət dotasiyasından başqa, dövlətdən aldığı vəsaitdən başqa, həm də belə deyək, dövlət hesabına, dövlətin zəmanəti hesabına xarici ölkələrdən milyonlarla kredit alırlar və təbii ki, bu krediti sabah Azərbaycan dövləti qaytarmalıdır. Və bütün bunlar da onu göstərir ki, prezidentin bu çıxışına rəğmən belə Azala qarşı hər hansı bir tədbir görülməməsi, baxmayaraq ki, digər qurumlara qarşı heç olmasa rəhbərliyi səviyyəsində bir dəyişikliklər oldu, digər ciddi bir dəyişikliklər müşahidə eləməsək də belə Azalda biz bunu görmürük və təbii ki, biz bunun səbəblərini araşdırmalıyıq və bunu Azərbaycan cəmiyyəti bilməlidir ki, Azaldan nəyə görə bu iqtidar qorxur və hətta prezidentin bu çıxışı belə sonda nəticəsiz qaldı və heç bir tədbir görülmədi. Amma bununla belə təbii ki, biz bir daha hakimiyyətə bu çağırış edirik. Bu Azərbaycan xalqının fikrini nəzərə alsın və təbii ki, quru sərhədlərinin açılması ilə bağlı təcili qərar qəbul etmək lazımdır. Bu qərarı isə hər ayın birinə təxirə salıb, xalqa ümid verib, sonraki ayın birinə qədər də gözlətməyə dəyməz. Günün sabahdan mən hesab edirəm ki, Azərbaycanın bütün quru sərhədləri açılmalıdır.